11-ci mətn İngilis dili 5-ci sinif listening dinləmə. Mətni oxuyuram və bu iki sualın cavabını videonun aşağısında yazarsınız. There are 4 seasons in a year. When it is autumn, the trees are red, brown and yellow. In spring, beautiful flowers begin to grow. When it is summer, the sun is very hot. In winter, trees, fields, parks and streets are white with snow. All seasons are beautiful, but winter is my favorite season. Winter is a good time for sports. People enjoy playing snowballs and making snowmen. Birinci çalışma Fix the correct title. Mətnə uyğun başlığı seçin. A bəndində Playing Snowballs, B. Time for Sports, C bəndində Four Seasons of the Year, D bəndində Beautiful Flowers. İkinci çalışma cümləni tamamlamaq lazımdır. Flower begin to grow in winter, spring, autumn veya summer. Videonu bəyənib kanala abunə olmağı unutmayın.